Anacan, sana nesi lazımdı? He, lazımdı. Neyine mi lazımdı anacan? Mene Batır evlendirme için köməyin lazımdı. Ne oldu? Niye susursan? Elə bilsən bu söhbəti birinci dəfə də eşidirsən. Mən sənə nə demişdim, hə? Demişdim ki, Batırla danış, qoy o evlənsin. Düzdür? Mən danışmışam anacan. Amma o mənə qulaq asmaq istəmir. Heç mən də qulaq asmaq istəmirəm. Boş-boş sözlərdən yorulmuşam. Hey, gəlin. Mənə ailəmin davamçısı, oğlumun davamçısı lazımdır. Anacan. Onu da qoy mən ondan boşanım. Mən onun ikinci arvadla yaşamasına necə dözərəm? Nə? Niyə? Hə? Niyə dözə bilmirsən? Mən ki dözürəm. Gəlin. Elə bilirsən, mən səni və övladlığa götürdüyün bu uşağı görmək istəyirəm. Amma yenə də dözürəm. Dözməyə çalışıram. Lazım gəlsə lap, sən də dözəcəksən. Mənə qulaq as. Gəlin bacı. Göz yaşlarını sil. Ağlama. Sənin göz yaşların görəsən quruyacaq ya yox. Sən elə bilirsən mənə belə asandı? Hı? Yəqin indi fikirləşirsən ki, mən səni incidirəm. Səni ələ salıram, sənə gülürəm. Düz deyirəm? Yox, anacan. Onda niyə belə ağlayırsan? Niyə məni başa düşmək istəmirsən? Hə? Xəbərin var ki, burada hamıdan çox əzab çəkib inciyən mənəm. Batır bunu başa düşmür. Ümumiyyətlə başa düşmək də istəmir. Bir sözlə, son sözüm budur. Ya ərini evləndirəcəksən, ya da ki bu evdən çıxıb gedəcəksən. Anacan, olar gedim oğluma baxım gəlim. Get, çıx get. Get, get oğluna bax. Öf.